Çağdaş təhsil öz çəkilərini davam elətdirir. Gəlanboy rayonunun Borsunlu kəndində Ələkbərova Nərgizin qonağı. Bu Nərgiz özünü təqdim elə. Mən Ələkbərova Nərgiz, Elşad qızı, Gəlanboy rayonunun Borsunlu kəndində bir tam orta məktəbin şagirdiyəm, 8-ci sinif şagirdi. 8-ci sinif şagirdisən. Çox gözəl. Nərgiz, sən ən sevimli dərslərin hansı dərslərdir? Riyaziyyat. Rəziyyət dərsidir. Rəsim. Rəsim, rəziyyətlə məşğul olursan, çox gözəl. Sən məsələn hobbin nədir? Nənə məşğul olmağı xoşlayırsan? Şəkil çəkmək. Şəkil çəkmək. Eşitimizə görə musiqi ilə də, musiqiyə də marağınız var. Biraz da musiqi haqqında danışın. Musiqi haqqında? Nədə ifa edirsiniz, oxuyursunuz? Piyanino da oxuyuram. 4-cü sinifdə oxuyuram hal-hazırda. 4-cü sinifdə oxuyursunuz, çox gözəl. Sizə dərs deyən musiqi müəlliməni, onu da təqdim elə bizə. Əliyevə Şəhla. Əliyevə Şəhla. Burada müəllimələrinə təşəkkürünü də bildirə bilərsən, sənə savad verdikləri üçün. Təşəkkür edirəm müəllimlərimə. Mən 4-cü sinifdə oxuyuram. Onlar mənə bilik verdiklərinə görə təşəkkür edirəm. Mən orta məktəbdə Mədinə müəllimimə, hal-hazırda olan Xalidə müəllimimə təşəkkür etmək istəyirəm və musiqi məktəbində Əliyevə Şəhla müəllimə də çox təşəkkür etmək istəyirəm ki, mənə bugünə qədər verdiyi biliklərə görə təşəkkür etmək istəyirəm onlara. Çox gözəl, biz də sizin təbriklərinə qoşuluruq, müəllimənizə təşəkkür edirik. Nəcis, sən bu dərsləri sevdirən müəllimələr, sevdirib sənə bu dərsləri, yaş savad veribdir, musiqidən, dərslərindən və böyüyəndə siz hansı peşən sahibi olmaq istəyərdiniz? Mən böyüyəndə ibtidai sinif müəllimi olmaq istəyirəm. Çox gözəl, ibtidai sinif. Biz də inşallah sən ibtidai sinif müəlliməsi olanda gəl, sən işıqlandırarız. Sən kimi yetişdirmiş şagird kimi, siz də yetişdirərsiniz şagirdləri, biz də gəl o şagirdləri də işıqlandıraraq. Nəcis, biraz da pandemiya haqqında danışaq. Bizi gözə görünməz düşmanımız var. Bunlar üçün, özümüzü qorumaq üçün nə etmək lazımdır? Bunun üçün əllərimizi yumaq lazımdır. Gigiyena qaydalarına əməl etmək lazımdır. İspitləmək lazımdır əllərimizi. Maskadan istifadə etmək lazımdır. Maskanı 3 saatdan bir dəyişmək lazımdır. Və düzgün qidalanmaq lazımdır. Bəli. Öz gigiyenikimizi qorumaq lazımdır. Özün kimi qabaqsı, nümunə qabaqsı şagirdləri olmayan şagirdləri nə tövsiyə edərdiniz? Onlara tövsiyə edərdim ki, oxusunlar. Oxumaq yaxşı bir şeydir. Bir peşəyə sahib olmaq lazımdır. Və çoxlu çalışmaq lazımdır. Kitablar oxumaq lazımdır. Əlbəttə ki, biliklərə nail olmaq lazımdır. Nərgiz, biraz da söhbət eləyək bizim qəlbə münasibətinə, müharibə haqqımızda söhbət eləyək. Sən qəlbə münasibətini təbrik edirəm. 30 il həsrətində olduğumuz torpaqları azad elədik və bu azad olmaq üçün kimi sayəsində biz torpaqları azad elədik. Biz liderimiz sağ olsun, onun sayəsində torpaqlarımız alındı. 30 ildə həsrət çəkənlər bu həsrətdən həsrət çəkmirlər indi. Torpaqlarımız alındı. Biz torpaqlarımızı şəhidlər verərək aldıq. Şəhidlərə Allah rəhmət eləsin. Bizim güclü ordumuz var. Qazilərimizə Allah şəfa etsin. Cənab prezidentimizə çox təşəkkür edirik ki, 30 ildə həsrət çəkənlər indi həsrət çəkmir. Bütün xalqımızda təbrik etmək istəyirəm. Qəlbə münasibəti ilə. Çoxsa biz sizi təbrik edirik. Allah şəhidlərimizə rəhmət eləsin, ruhlar şad olsun, anlar qarşısında baş əyirik. Allah qazilərimizə də şəfa versin. İşğaldan azad olan torpaqlarımız hansılar idi? Cəbrayıl, Şuşa, Zəngilan.
Qubadlı, Laçın, Kəlbəcər, Ağdam, Xocavənd, Xocalı. Bu alınan torpaqlarımızın gələcək müəlliməsi, riyaziyyat müəlliməsi olmaq istəyirsiniz. Hansı bölgəsində dərs demək istəyərdiniz? Kəlbəcərdə. Kəlbəcərdə, inşallah. Kəlbəcərdə riyaziyyat müəlliməsi olub, dərs deyərsiniz, bilik savad göstərərsiniz. Özünüz kimi savadlı, bilikli şagirdlər yetişdirərsiniz. Biz də gəlib şagirdlərinizi o alınan torpaqlarımızda işıqlandıraraq. Nəcə, gəl biraz da ailəni tanıyaq, bizi ailənlə tanış elək. Ailədə neçə üzvsüz? 5. Kimlərdir? Anam, atam, qardaşlarım, bir də mən. Qardaşların səndən böyükdür, məsə balacadır? Biri böyükdür, biri balaca. Biri böyükdür, biri balacadır. Dərslərində köməkdarlıq edirsən balacadır? Mən ona kömək edirəm, böyüksə mənə kömək edir. Böyükdə sizə kömək edir. Bazı qardaşın neçən sinifdə oxuyur? 4-cü sinifdə. 4-cü sinifdə. Böyük qardaşın? 10-da. 10-cu sinifdə oxuyur. Atanın adı, familiyası harada işləyir? Ələkbarova Elşad, Kamiloğlu. Usta işləyir. Usta işləyir. Söhbə, anan? Anam Ələkbarova Könül, Əmrulla qızı. Evdar qadındır. Evdar xanımdır. Elşad müəllimizi xoş gördük. Çox sağ olun deyirik bizi qarşıladığınız üçün. Biz də Çağdaş Təhsil Redaksiya sizin Nərgiz balamız üçün gəlmişik. Nümunəvi qabaqlı şagird olduğu üçün. Ürək sözlərinizi nə arzulayardınız övladınıza? Övladıma orta məktəbi aşağı siniflərdən yaxşı oxuyur. Yaxşı oxuyur. Müəllimlər də razıdır. Həmsə mən də çox razıyam. Oxusun, günə gün olsun ki, səsi institutlardan gəlsin, yuxarı peşələrdən öz bildiyi peşəni sevsin, seçsin. Gələcəyin müəlliməsi olmaq istəyirdiniz. Siz də yəqin dəstək olarsınız müəllimə üçün, yoxsa sizin özünüzün arzuladığınız bir peşə var idi, istəyərdiniz orada olsun? Öz peşəsi, özü sevdiyi, seçdiyi peşə yaxşı olar, mənə də gəlir. Bu da oxusa, yəni o sənətə yiyərlənsə mənim üçün fəxridir. Əlbəttə, hər zaman bir valideyn kimi dəstəyinizi göstərəcəksiniz. Nəcə, biraz bundan öncə siz əl qabiliyyətinizi vurğuladınız. İstəyirdik ki, tamaşaçılarımıza sizin əl qabiliyyətinizi göstərək, rəsimləri təqdim elə bir-bir göstər bizə. Mən çəkməli pişik şəklini çəkmişəm. Nağla xuduqdan sonra onun şəkini çəkmək istədim. Burada isə pişik şəkli çəkmişəm. Bunun üçün çox əzət çəkdim. Burada isə Babil bağlarıdır. Bundan nağıldan, kitabdan çəkmişəm. Burada isə uşaqlara qan vermək üçün dəstək kampaniyasına görə çəkmişəm bunu. Çox gözəl rəsimlərdir. Təşəkkür edir sənə. Yəqin ki, bu ardı axarı olsun sənə rəsimlərinin. Həmişə çəkib belə rəsimlərdən işıqlandırarsan. Çox sağ olun. Minnətdarıq sizə. Çağdaş Təhsil Redaksiya adından sizə təşəkkürümüzü bildiririk. Sağ olun. Nümunəvi qabaqlı şagirdimizi həm jurnalda, həm çəkilişimizdə işıqlandırmağa hər zaman hazırıq. Çox sağ olun. Çox sağ olun, minnətdarıq sizə.
Çağdaş Dersi redaksiyası Göranboy rayonunda çəkişlərini davam etdirir. Belə ki, bugün biz Əlinin evində qonağıq. Əli, səni xoş gördük. Xoş gördük. Özünü təqdim et, zəhmət olmasa. Mən Əli Əhədzadə, 1 nömrə tam orta məktəbin 6B sinfində təhsil alıram. Təhsil alırsan Göranboy rayonunda, Borsunlu kəndində 1 nömrəli tam orta məktəbin 6-cı B sinif şagirdisən. Əli, biz səni tanıyırıq, amma istəyirik biraz daha tanıdaq. Ona görə də ilk öncə qarşında gördüyün xüsusi buraxılışımız olan jurnalımızda səni işıqlandıracaq və bugün səninlə çəkiliş hazırlayırıq, reportaj hazırlayırıq. Ancaq istəyirəm, bizə söz verirsən ki, axıra qədər yaxşı oxuyacaqsan. Söz. Çox gözəl. Ən çox sevdiyin dərs hansıdır, Əli? Ən çox sevdiyim dərs Azərbaycan. Bəs ən çox sevdiyin müəllimə? Sinif rəhbərimiz Gülnarım. Çox gözəl. Mən istəyirəm, sən ibtidai sinif müəllimindən tutmuş, sinif rəhbəriniz olan Gülnar müəllimə, direktorunuz başda olmaqla. Hamısınız. Bütün müəllimlərinə təşəkkürünü bildirəsən, salamını çatdırasan. Buyur. Mən sinif müəllim. Mən bütün məktəbdə təhsil aldığım və məktəbdəki müəllimələrim və mənim üçün əziyyət çəkən bütün direktor və ətrafındakı insanlarda təşəkkürümü bildirirəm. Çünki onlar mənim oxumağım üçün bütün şəraitləri yaradırlar. Şəraitləri yaradırlar, əziyyət çəkirlər və müəllimlərin əziyyəti əvəz olunmazdı, Əli. Onun bir tək əvəzi var, o da sənin hər zaman yaxşı oxumalıdır ki, onlar səninlə fəxr etsinlər hər daim. Eləcə də valideynlərin əziyyəti var. Valideynlərin nə keçmədən öncə, ailəni tanımadan öncə, Əli, istəyirəm səninlə pandemiya haqqında söhbət edeyim. Hal-hazırda pandemiya şəraitindəyik, bilirsən, məktəbə gedə bilmirsiniz. Nə etmək lazımdır, necə qorunmaq lazımdır? Ən əsas 3 qızıl qaydamızı yerinə yetirmək lazımdır. Hansılardır onlar? Gigiyen qaydalara əməl etmək, maska taxmaq və sosial məsafə saxlamaq. Sosial məsafə saxlamaq, əllərimizi daim sabunla yumaq. Ən əsası düzgün qidalanmaq. Düzdür mü? Əli, inşallah böyüyəndə hansı peşəyə yiyələnmək istəyirsən? Mən hərbidə də öz adımı bildirmək istəyirəm. Amma ən çox böyük şirkət işlərindir. Biznesmen olmaq istəyirsən, amma hərbiçiliyə də həvəsin var. İnşallah, təbii ki, sənin hər hansısa bir peşəyə nail olmaq üçün nə etmən lazımdır? Oxumaq. Eləcə də sənin istəyirəm həm yaşıqlarına tövsiyələrini verəsən, onlar da qabaqçı və nümunəvi olmaq üçün nə etməlidirlər? Oxumaq, oxumaq, oxumaq. Yenə də oxumaq. Daimaq, oxumaq. Daim oxumaq. Ulu Öndər Heydər Əliyev demişdir ki, təhsil gələcəyin təməlidir. Yəni, düzgün şəkildə təməl olunsa, düzgün şəkildə sən oxumağını başlasan, axıra qədər gələcəyini qura bilərsən o qazandığın təhsilin sayəsində. Və qələbə münasibətlə mən səni təbrik eləmək istəyirəm. Gözümüz aydın olsun, nəhayət topuqlarımız alındı. Mən danışmayacağım, özün danış. Qələbə bütün Azərbaycan xalqı üçün çox böyük zəfər oldu. Bəli. Bütün Azərbaycan xalqı bu qələbə üçün sevindi, torpaqlarımız alındı və üstümüzdəki bu ləkə, bu utanc hissi ləv oldu. Bəli. Və bunun nəticəsində indi biz azadıq və torpaqlarımız azaddır. Çox şükür. Kimlər sayəsində azad oldu torpaqlarımız, Əli? Torpaqlarımız öz vətənimiz üçün və bizim sayəmizdə. Azərbaycan xalqının sayəsində və ordumuzun sayəsində. Cənab prezidentimizin sayəsində. Bəli, onun ağıllı siyasəti sayəsində və eləcə də şəhidlərimiz. Şəhidlərimiz və qazilərimiz. Bəli. Bunlar olmasa vətən. Torpaq uğrunda ölən varsa vətəndir. Vətəndir. Allah şəhidlərimizə də rəhmət eləsin. Qazilərimizə Allahdan şəfa diləyirik. İnşallah sən zamanı gələndə yəqin ki, bugünkü gündə rəşadətdə ordumuzda xidmət aparan igid əsgərlərimizdən olarsan və torpaqlarımızın müdafiəsində məmurcasına dayanarsan, söz verirsən mi? Söz verirsən əsgər, fəxr edilməsi bir əsgər olacaqsan, torpaqlarımızın müdafiəsində, keşiyində duracaqsan. Çox gözəl. Biz torpaqlarımızı Cənab Ali Başkomandanımızın ağıllı siyasəti nəticəsində və şəhidlərimizin qanı, qazilərimizin canı bahasına Azərbaycan xalqının həmbirliyi nəticəsində torpaqlarımız işğaldan azad olundu. Bütün Azərbaycan xalqını bu münasibətlə təbrik edirəm və onlara bu həmişə birlikdə olmağı tövsiyə edirəm. Əli, biz işğaldan hansı bölgələrimizi azad etdik? Hansı rayonlarımızda o işğaldan azad olunan? Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Şuşa, Laçın, Kəlbəcər, Ağdam,
Xankəndi, Xocalı, Xocavənd. Maşallah, hamısını saydın Əli, aferin sənə. Səni bu günə vətənpərvər ruhu ilə böyüdən valideynlərin sağ olsun. Valideynlərin demişkən, mən istəyirəm səni biraz ailəni də tanıyaq, özün danışasan. Ailədə necə nəfərsiz? Ailədə 5 nəfər. Kimlər var? Bacım, atam, anam və nənə. Nənən? Atanın adı nədir? Samir Hədov. Atan nə işlə məşğuldur? Tip maşının sürücüsüdür. Aha, aydındır. Tip üzrə, tip sahəsində sürücüdür. Anan evdar xanımdır, yəqin bəli. Ki. Bacın səndən böyükdür, balacadır? Bacım məndən böyükdür. Neçəncisi oxuyur? 8-ci sinifdə. Adı nədir? Sevinç Əhəcəli. Sevinç də yaxşı oxuyur. Bəli. Sən onun dərslərində kömək edirsən, o sənə kömək edirmi? Yəqin ki, birlikdə vaxtınızı keçirdə bilirsiniz. Bəli. Düzdür mü? Hətta şahmatda oynayırsınız bir yerdə. Bəli. Çox gözəl, çox yaxşı. Mən istəyirəm atan da sənin yanında əyləşsin. Sənin haqqında biraz onunla söhbət edək. Samir müəllim, sizi xoş gördük. Əvvəla sizə təşəkkür edirəm ki, bizi xoş qarşıladınız, gülər üzlə qarşıladınız. Biz sizin nümunəvi qabaqçıl seçilmiş balalarınıza görə gəlmişik. Əli balamıza görə gəlmişik. İnşallah qarşıda sevincin də çəkilişlərini inşallah edərik. Və mən istəyirəm Əlini bizə biraz xarakterizə edəsiniz. Dərslərinlə necə maraqlanır, oxumağı necədir, sizdən də eşidək. Və ata kimi də xeyir duanızı eşidək. Valla, xoş gəlibsiniz. Çox sağ olun. Belə də ki, Əli yaxşı çalışqandır. Öz üzərində işləyəndir. Təhsilə də həvəsi var. Yüksək səviyyədədir, var. Yüksək səviyyədədir. Çalışqandır, bəli. Çalışqandır, bəli. Bir əlləyiş görürük, əldən nəsə gözləmək olar. Maşallah, aktivdir. Aktivdir. Fikirlərini sərbəst şəkildə, sərbəst şəkildə bildirə bilir. Əli deyir, ya mən hərbiçi olmaq istəyirəm, ya da biznesmen olmaq istəyirəm. Siz bu ailəyin kimi ona, ümumiyyətlə, hər hansısa bir peşədə görürsünüzmü? Yəni, istəyərdinizmə o peşədə olsun? Görmək olar. Olar, seçim indi əlinin... Seçim olundur. Siz də hər halda dəstəkləyirsiniz. Bəli, hansı peşəni seçərsə biz də arxasınız. Əli, boynundakı o medalı bizə göstər. O nədir? Medal məktəb üzrə sınav imtihanında ikinci yerə çıxır. Məktəb üzrə sınav imtihanı, fənd üzrə sınav idi. Yoxsa necə? Xeyr, üç fəndən sınav. Üç fəndən sınav idi. Hansı fənlər idi onlar? Azərbaycan dili, riyaziyyat və ingilis dili. Xarici dil. Xarici dil. Nə gözəl, sən xarici dildə yüksək səviyyədə öyrənməyə çalışırsan. İnşallah uğurların bol olsun. Samir müəllim səsi daim yüksəkdən gəlsin. Nailiyyətləri bol olsun. Bugünə qədər sizin əziyyətinizin bəhrəsidir, müəllimlərinin əziyyətinin bəhrəsidir. Biz də redaksiya olaraq boynumuza düşən vəzifəni yerinə yetirib, bu günə bizim gələcəyimizə bu cür gözəl vətənpərvər, ağıllı, savadlı yetişdirilən sizin tərəfindən, valideynlər tərəfindən, müəllimlər tərəfindən yetişdirilən evlatlarımızı işıqlandırmaq da bizim boynumuzun borcudur. Biz də fəxr edirik. Əli bizə söz verdi ki, hər zaman yaxşı oxuyacaq, axıra qədər yüksək nailiyyət əldə edəcək. Xeyr duasını da verin, Samir müəllim verilişimizi yekunlaşdıraq. Yenə uğurlar arzulayıram Əlinin bu təhsil gələcək təhsil sahəsində, bəli, bu qədər. Çox gözəl, çox yaxşı. Əli, Allah sənin yolunu açıq eləsin hər zaman, dediyim kimi, bundan da yüksək nailiyyətlər əldə edəsən. Təşəkkür edirəm. Almaz müəllim, sizi xoş gördük, təşəkkür edirik sizə də. Bu cür nə gözəl evlad yetişdirirsiniz, bizə də xoş münasibət göstərdiniz. Biz də gəlmişik bugün Əlini işıqlandırmağa. İstəyirik biraz Əli haqqında danışaq sizinlə, sonra da nənə kimi xeyir duanızı eşitək. Əli həqiqətən nəvəmdir deyə demirəm, elə lap aşağı siniflərdə, lap birinci sinifdən çox həm qətiyyətlidir, həm dediyinin üstə duran uşaqdır, həm də mehriban, ürək təmiz uşaqdır. Mən arzu edirəm ki, bu gələcəkdə belə ailəsinə, elinə, dövlətinə layiqli bir övlad kimi böyüsün. Amin. Ayrı nə deyə bilər? Təbii ki, onu böyüdən valideynlər o cürlə böyüdür. Əli də sağ olsun ki, onların əziyyətini yerə vurmur. Bizə də söz verdi, hər zaman yaxşı oxuyacaq. Sizə də təşəkkür edirik ki, arxasındasınız, balamızı dəstəkləyirsiniz. Sizə sağ olun. Çağdaş Təhsil Redaksiyası Goranboy rayonunda çəki işlərini davam etdirir. Belə ki, biz bugün Namazlı Nurayın evində qonağıq.
Nuray, seni hoş gördük. Her vaxtın xeyir olsun. Özünü bizə təqdim et, zəhmətimiz. Namazlı Nuray, Elşad kızı. Mən Görənboy rayon Borsunlu kəndinin bir nömrəli tam orta məktəbinin 8 sinif şagirdiyəm. Hal-hazırda da pandemiya vəziyyətindən də orada təsir edir, ancaq yenə də biz distant dərslərimizi davam edirik. Öz üzərimdə yenə də çalışıram, hədəflərim var və bunları da sona qədər, nəticələndirənə qədər üzərində çalışmağa devam edəcəyim. İnşallah, çox yaxşı. Ən çox sevdiyin fən hansıdır Nuray? İngiliz dilidir, onun özündən də xüsus yer var. Xüsus olaraq çox sevirsən, bəs ən çox sevdiyin müəllimələr kimdir? Normal olaraq ingilis müəllimlərimi bu ana qədər daha çox sevmişəm, ancaq sinif rəhbərim olsun, Rizət müəlliməm olsun. Çox yaxşı Nuray, mən istəyirəm sən ümumiyyətlə ibtidai sinif müəllimindən tutmuş, bugünə qədər sənin üstündən əziyyət çəkən müəllimlərinə salamı çatdırasan və təşəkkürünü bildirəsən. Demək olar ki, bugünkü günə qədər gəlib çatdığım bu bilikləri yerləndiyimə qədər bütün müəllimlərimə öz minnətdarlığımı, təşəkkürümü bildirirəm. Üzərlərimdə çoxlu əməyi olubdu. Hamısı məni yaxşı yola gətirmək üçün çalışıbdı. Həmişə mənim fikirlərimə, həmişə sayğı ilə yanaşıbdı. Mən də belə müəllimlər üçün demək olar ki, özümdə xüsusi yer tuturam. Və sən də onlara təşəkkür olaraq nümunə və qabaqcıl olmağı bacarmışsan. Onlar təbii ki, səninlə fəxr edirlər. Nəinki onlar, təbii ki, sənin ailən də fəxr edir. Biz də Çağdaş Dərsi redaksiyası olaraq sənin kimi nümunə və qabaqcıl şagirdlərimizi işıqlandırmaqdan qürur hissi keçirdik və bu cürlə üzbəüz bir reportaj hazırlamaq daha da doğrudan da qürur vericidir. İnşallah məktəbi bitirməyinə az qalıb. Hansı peşəyə yönəlmək istəyirsən? Fikrimdəki dilçilikdir, yəni dil... Təbii ki, yəni, ingilis dilinə olan maraqın hər halda bir tərcüməçi... Ola bilər. Aha, ola bilər. Nuray, özün də ilk başta qeyd etdin ki, pandemiyə əlaqədar məktəbdə məhdudiyyət yaransa da, getməsə də, distant təhsil var. Nə kimi fərq var arasında sənin üçün? Təbii ki, ortada çox böyük fərq var ki, biz üz-üzə müəllimlərlə həm fikir mübadiləsi aparırdıq, daha rahat başa düşürdük. Ancaq indi də müəllimlər bizə başa saldığı qədər başa salır, biz də özlərimizdə işləməliyik, yəni vaxt olduqca. Təbii ki, canlı təmas, canlı o his, elektrik məsələsi, enerji, gözəl, müsbət enerji ötürmək, almaq çox önəmlidir və birbaşa olaraq təhsil dediyində mən hər zaman bunu demişəm, bunu belə bilmişəm, bəlkə də səhv edirəm, bilmirəm, amma sən də fikrini deyə bilərsən bu istiqamətdə. Təhsil dediyində sırf kitab oxumaq nəzərdə tutulmur. Təhsil dediyin, məktəb dediyin bir tərbiyə ocağıdır, nizam, intizam yeridir. Sırf oturma, durma qaydaları, müəllimlə, şagirdlə, davranma qaydaları, yəni birbaşa olaraq cəmiyyətə özünü hazırlamaq məktəbdə həm də. Təbii ki, təhsil də onun içində bir yer alır. Boş vaxtlarında, təbii ki, yəqin boş vaxtın az olur, amma yenə də özünə bir vaxt ayırdığın məqamda nə ilə məşğul olursan əsasən? Ümumiyyəcə belə deyə bilərəm ki, uşaq vaxtlarımdan mənim belə rəqslə, belə necə deyim, rəsim çəkməklə, necə sənətlə bu hər hansı bölməsi olsun, mənim marağım daha çox olur. Nəinki mən müəllimlik üzərində çalışıram. Boş vaxtlarım gələndə daha çox incəsənət və elə bağlı işlər görməyi sevirəm. Hətta bunu edib həvəslənirəm, maraq duyuram. Yəni. Nə, bir balaca alınan kimi biraz da həvəslənirsən. Və eyni zamanda mən kamera arxasına ailənlə söhbət etdim. Söhbət əsnasında ailən dedi ki, piyaninlə məşğul olmuşsan. Ümumiyyətlə, təhsil mi almışsan, yoxsa özün üçün məşğul olmuşsan? Anam musiqi müəlliməsi olduğu üçün o istədi ki, bu... Sən də musiqiyə tərəf maraq. Məlumatın olsun ən azından. Bəli, anama görə piyanina üzərində təhsil qurmağı istədim. Ancaq bitirdim təhsilimi. Təəssüf ki, son illər gedə bilmədim. Çünki fikrimi daha ciddiləşdirdim. Daha hədəfim üzərində düşməyə çalışdım. Yəni, birbaşa olaraq yollarını ayırdın musiqi ilə, amma musiqi ruhun qidasıdır. Yəqin ki, hobbi olaraq musiqi ilə məşğul olmağı vaxtını ayıracaqsan. Eləcə də rəsimdən. Rəsimlərin necə alınırmı? Reallaşdıra bilməsək də özümə görə eləyə bilərəm. Eləyirəm də hətta. Aydın, çox gözəl. Hər bir halda boş vaxtını səmərəsiz keçirmirsən. İncəsənət də bizim vaxtımıza ayıra bildiyimiz çox gözəl bir növdür, çox gözəl bir hissədir təbii ki. İstər rəsim olsun, dediyin kimi istər musiqi olsun. Çox yaxşı. Ailən haqqında söhbətə keçmədən öncə qələbə münasibətində səni təbrik edirəm.
Torpaqlarımızı geri aldıq. Allah'a çok şükür və bilirəm ki, bu istiqamətdə çok güzel, səmimi, sadə, təmiz, doğru, düzgün fikirlərini alacağım. Mən çok danışmaq istəmirəm, sən danış. Tariximizi yazıb yaradanlar haqqında çox dolğusu, dolğulu olan sözlər deyə bilmərik. Nəinki şairlər, bu haqda yazan yazarlar və ya müəlliflər kimi. Ancaq biz onu deyə bilərik ki, uşaq vaxtlarında oradan qaçqın düşən, oradan məcbur olaraq gələn bu səfərdə, bu savaş günündə oraya tank üzərində gediblər. Oradan sadəcə öz uşaqlıqlarını qaytarmağa yox, həm də yaşatmağa, yaratmağa gediblər. Belə deyə bilərik bunu. Başqa da artıq nə deyə bilərik ki? Bizimdir, həmişə də bizim olubdur, tarixi biz yaratmışıq. Bəli, düz buyurursan Nuray. Eləcə də mən də sənə deyim ki, yəqin ki, sən də bu eşidirsən, məlumatın var. Mən də bu çəkiliş əsnasında mənə aydın olur ki, həqiqətən də hal-hazırda Qarabağ üçün, dediyin kimi, qurmaq üçün, yaratmaq üçün əməlli başlı böyük bir komanda var. Gözəl şagirdlərimiz, demək olar ki, hamısı, demək olar ki, yox, elə hamısı Qarabağda fəaliyyət göstərmək istəyir. Polis olmaq istəyən, həkim olmaq istəyən, müəllim olmaq istəyən, hərbiçi olmaq istəyən, harada fəaliyyətə başlamaq istəyirsən, harada fəaliyyəti göstərmək istəyirsən deyə sualımızı ünvanladığımızda həmən Qarabağ deyir, Kəlbəcər deyir, Laçın deyir, Şuşa deyir, Ağdam deyir. Hər biri bizimdir, dediyin kimi zərrəsi də bizimdir. Çox şükür, nə yaxşı ki, Azərbaycanlıyıq. Təbii ki, torpaqlarımızı şəhidlərimizin qanı bahasına, milli qəhrəmanlarımızın qanı bahasına, canı bahasına aldıq. Bu barədə də bir iki cümləni alalım sənin Nuray. Bizim həmişə Azərbaycanlıların ümumi bir fikri olub ki, şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər heç bir zaman ölmürlər. Şəhidlərin axıtdığı qanla alınan torpaqlar bizim böyük yaralı yerimizdir. O deyil ki, Qarabağ özü böyük bağ deməkdir. Həm də bizim böyük yaramız idi o. Qəlbimizdə tutduğumuz həm yara bugün biz çiçəkləndirəcəyik. Ali Baş Komandanımızın dediyi kimi biz dirçəldəcəyik. Dediyin kimi o yaranı biz sağaldacaq. Onu qurmaqla, yaratmaqla, sənin kimi gözəl nümunəvi şagirdlər yetişdirməklə Qarabağ torpağında inşallah onun o yarası sağalacaq, o həsrət. O bizim birbaşa olaraq qan yaddaşımızdır. Silinəsi deyil, mümkün deyil. Çünki xocalımız olub, soyqırımız olub, faciələrimiz olub. Ermənilərin etdiyi, bizə qarşı etdiyi amansızlıqları heç bir halda unutmaq mümkün deyil. Heç bir halda. Qarabağı 30 dəfə də qaytarsaq, 30 min dəfə də qaytarsaq, onların bizim millətə qarşı etdiyi o amansızlıq ki, bu müharibədə də Gəncənin şahidi olun, Gəncə şəhərinə olunanlar, bu barədə də fikirlərini alım səndən. Cümlə başlayanda, yəni Gəncə olsun, Bərdə olsun, haqsız yerə vurulan onca az yaşlı, həm də ki... Əli silahsız mülkü vətəndaşlar bir mənalı olaraq. Onların etdiyi... Ümumiyyətlə, müharibəyə adiyyəti olmayan sakit dinc əhali. Bəli. Ancaq onlar da öləndə bilirdi ki, əgər ölsə də vətən yolunda ölsə, onların da artıq görürlər ki, qələbə qazanmışıq, ruhları dinc olsun, başqa da heç nə deyə bilmərik. Təbii ki, onların ruhları bizim nədir? Onlar ruhları şaddır. Axırı ki, biz də torpaqlarımızı qoymuşduq. İstəyərdim mi? Mən Qarabağın hansı bölgəsini gəzmək istəyirsən? Yəni ki, bütünlükdə bir ziyarət edəcəksən inşallah. İnşallah. Biz də orada olacaq. Sənin o ziyarət etməni də işıqlandıracaq inşallah. Çünki biz redaksiya olaraq əhd etmişik Şuşada, Kəlbəcərdə, Laçında, Xocalıda, Füzulidə, Xocavənddə fərqi yox deyə o 12 rayonumuzun hər birinə əhd etmişik gözəl bir çəkilişlərimiz. Mütləq biz səninlə orada da görüşəcəyik inşallah. Ailən haqqında belə söhbət edək, səninlə bununla da verilişimizi yekunlaşdıraq Nuray. Neçə nəfərsiz ailədə? Ailədə ümumiyyətcə 7 nəfərik. Kimlər var? Mən, bacılarım, anam, atam, nənəm və babam. Bacılar neçə bacım var? Bacılarım, 2 bacım var. Böyləksən sən. Bəli, ikisi də məndən kiçikdir. Onlara nümunə olmaq üçün bu da böyük bir məsuliyyət daşıyır. Bəzən yorucu olur, bəzən isə çox sevinirəm ki, yəni məndən balacadılar, mən onlara yol göstərəcəyəm. Məktəbə gedirlər mi Nuray? Adları nədir? Kiçik bacımın adı Zəhranur, məndən ortancıl bacımın adı isə Mədinədir.
Biri məktəbə gedir, biri hələ təhsil görməyir. Məktəbə gedən hansı bacındır? Mədinədir. Mədinə, neçə sinifə gedir? Üçüncü sinifə getməlidir. Aha, üçüncü sinifə gedir. Sən yəqin ki, ona dəstək olursan. Bəli. Sənin çətinliyin olanda kimə müraciət edirsən? Mənim çətinliyim olanda mövcud müəllimlərimlə əlaqə saxlayıram. Ancaq o ki, qaldı, ola bilmədi, elə bir əlaqə yarada bilmədim. Valideynlərimə baş çəkirəm. Nənə müəllim olubdu, ondan fikirlərini alıram. Əgər ki, tarixlə, coğrafiya ilə bir çətinlik yaratsam, onda babamdan fikir alıram. Və yaxud da ki, incəsənət, yəni musiqi ilə çətinlik yaratsa da anamdan fikir alıram. Çox gözəl. İndi sadaladığın ailə üzvlərinin gördükləri peşə haqqında bizə də məlumat verin. Nənəndən başlayaq. Nənəm Mədinə xanım. Nənəm. Dedin ki, müəllimə işləyir. Həm mənim nənəm olubdu, həm də məktəbdə mənim ikinci müəllimim olubdu. Valideynim olubdu daha doğrusu. O başladıbdı yolumu. Ondan almışam həvəsimi. Ona görə qurmuşam öz yolumu ki, elədiyi məsləyi davam elətdirəcəyim. Nənənin hansı fənlə tədris edirdi? İbtidaisinin müəlliməsi olubdu, sinif müəlliməsi olubdu yəni. Çox yaxşı. Babamdan dəstək alırsan dedin? Bəli, babamdan dəstək alıram. Babanın adı nədir, Nuray? Babamın adı Rəhmandır. Ümumi olaraq peşə sahibi olmayıbdı. Öz, yəni, kənd daxili işlərlə. Kənd təsərrüfatı ilə maraqlanı. Ancaq? Ancaq... Maraq dairəsi böyük olduğuna görə. Bəli. Təbii ki, məlumat toplamaq. Kənd təsərrüfatla məşğul olmasına rəğmən 1992-ci ildə ilk Qarabağ, yəni birinci Qarabağ döyüşlərində könüllü olaraq Borsunlu kəndindən 115 nəfər içərisindən biri də babam olubdu. Vətəni sevən, yəni bu vətəni sevməkdən irəli gəlir. Ancaq ikinci Qarabağ döyüşlərində isə daim işini və gücündən vazgeçərək vətən sevgisinə yönəlibdir və könüllü olaraq o da iştirak edibdir. Onun da bəhrəsini görürük, yəni əlimizdədir Qarabağ. Çox şükür, maşallah. Anamın müraciət edirəm dedin, incəsənətlə bağlı bir sualım olanda. Bəli, çünki... Anamın adı nədir? Nuray? Anamın adı Ayşəndir. Ayşə xanım, Ayşə xanım hansı istiqamətdə səni yönəldir? Demək olar ki, musiqiyə heç bir marağı o mənə verməyibdir. Sadəcə mən anamdan görmüşəm, istəmişəm, bu həvəsdir. Təbii ki, istəmişəm. Sadəcə mənim marağımı görür və mənə yardım etməyə çalışır suallar. Yox, onu bildim. Ayşə xanım, hansı ixtisasa malikdir, onun təhsili nədir? Dərs deyirmi, demirmi? Musiqi ədəbiyyat müəlliməsidir, nəzəriyyə. Nəzəriyyə, safiyyəcə nəzəriyyə, musiqi ədəbiyyat. Aha, hədə dərs deyil, dərsdə hazırda çalışmıyor mu? Bəli, Borsunlu kəndin musiqi məktəbində. Musiqi məktəbində, safiyyəcə nəzəriyyə, ixtisas üzrə. Düzdür mü? Çox yaxşı, çox gözəl. Biz istəyirik ki, Nuray, sənin səsin daim yüksəkdən gəlsin. Biz istəyirik ki, sənin uğurların bol olsun. Biz istəyirik ki, sən bundan da böyük-böyük nailiyyətlər əldə edəsən. Üzdə olan fəxrimiz nümayəndələrimizdən biri olasan. Yolun daim uğurlu olsun. Uğur səni izləsin. Yolun işıqlı olsun. İstəyirəm ki, nənəm Mədinə xanımı yanına alaq. Biraz da. Mədinə xanım, sizi xoş gördük. Əvvəla təşəkkür edirəm bizi xoş gülərinizlə qarşıladığınız üçün. Bu gündə Nuray balamızı yetişdirmişsiniz. Maşallah olsun. Təşəkkür edirik sizə. Buradan bir daha müəllimlərinə təşəkkür edirik və təbii ki, öz çalışqanlığı da göz ardına qoymaq olmaz. Özünün həvəsi, çalışqanlığı, zəhməti olmasaydı, hər kim olursa olsun onu heç bir səviyyəyə gətirib çıxarda bilməzdi. Ancaq uşaq deyil, gördüyünü götürür. Özü də bayaq qeyd etdi ki, mən musiqiyə həvəsim olmayıb, ancaq anamdan görmüşəm, götürmüşəm, maraq yaradıb məndə musiqi, incəsənət. Və siz də onun həm valideyni olmuşsunuz, nənəsi olmuşsunuz, həm evdə müəllimi olmuşsunuz, həm məktəbdə müəlliməsi olmuşsunuz. Buyurun, zəhmət olmasa, əvvəla özünüzü təqdim edin, ondan sonra Nuray biraz bizə xarakterizə edin və xeyir duanızı eşitək. Mən Əbbas oğlu Mədinə, Tənqırqul Əlibli oğlu adına Borsunlu bir saylı məktəbində 41 müəllimə işləmişəm, hal-hazırda təqaüdçüyəm. Bəli, mən fəxr edirəm. Şagirdlərimin səsləri yüksəkdən gəldiyinə görə. Bəli, əlbəttə ki, indi deyir, dövlətdə dəvə, evlatda nəvə.
Ben nəvəmi bugünkü gündə də çox sevinirəm. Onun üzündə təbəssüm görəndə dünyaları sizə verir, nə gözəl. Nə gözəl bir hissdir. Bəxş edir. Maşallah. Hal-hazırda da doğrudan da mən istəyirəm ki, o həqiqi mənada oxusun. Həqiqi mənada oxuyur, maşallah. Oxuyur da. Axıra qədər bizə sözləyir. Axıra qədər. Çünki anası da tələbkardır mən özümdə. Hər dəqiqə o ciddi nəzarət altındadır. Bütün dərslərin hazırlamağına, hər bir şeyə, olimpiyadalara getməyinə. Mən ümumiyyətlə bütün şagirdlərimə qarşı belə olmuşam. Bəli, çox fəxr eləyirəm. Onlar institutda girəndə mən sevinirəm. Təbii. Bu müəllim üçün ən böyük hədiyyədir. Hədiyyədir. Ən böyük qürur verici bir məqamdır. Bəli, Nuray da indi o gözəl oxuyur. Bir, həm bir valideyn kimi, həm bir müəllim kimi. Həm ailəm, bəli. Xüsusi hörmət eləyir. Bəli, məktəbdə biz nənə bala kimi yox, müəllim kimi. Müəllim şagird kimi. Nənə bala kimi davranmırdıq. Düzdür, evdə biraz mülayimliyə eləyirdim, amma məktəbdə yox. Təbii ki. Çünki dərsdə olmaz. Olmaz. Sevmirdim yalancı qiyməti. Bəli, ona görə də doğru, düzgün şəkildə yönəldiyi üçün... doğru, düzgün doğru, şəkildə də təhsilini hər bir nailiyyətinə mən çox sevinirəm. Biz də sevinirik. Biz də sizin sevincinizə qoşuluruq. Gələcək bütün arzularına çatsın, yolları işıqlı olsun, Amin. Nur saçsın həməşə. Nənə də, valideynlər də, yəqin ki, bu sizlər də. Təbii ki, artıq çağdaşlar sizin redaksiyası da bugünkü günü bayaq da qeyd sevinir. Etdim. Fəxirlə biz hər bir bu insan görürük. Yaxşı işə sevinir. Bəli. Bugünkü gündə də sevinirik, düzdür, mən sifdə özümü çox pis hiss elədim, pis hiss eləmədim, sevinç bu. Sevinç və bəli. Üzüntü, istər-istəməz bir gözümüz gülür. Bir ana kimi. Bir gözümüz ağır. Bir müəllim kimi yox, ana kimi. Təbii ki. Şükür Allaha, bugünkü günlərə zəfər çaldıq, həmişə başımız işıqlı olsun, nurlu olsun, çünki körpələrimiz var, biz o... Xocalı faciəsinə baxanda nələr çəkirdik, doğrudan da. Allah prezidentimizə canına da sağlıq versin, qəhrəmanlarımıza, şəhidlərimizə, qəbri nurla da olsun. Amin inşallah. Bir daha sizə səmiyyətinizə görə təşəkkür edirəm. Qazilərimizə də can sağlığı arzuluyuram, can sağlığı. Amin. Onların valideynin qarşısında baş əyirik. Düzdür, bu təsəllidir ana üçün. Şəhidlərimiz anası üçün təsəllidir. Amma yenə də Allah onları rəhmət eləsin. Allah hər birimizə səbir versin. Bəli. Bayaq da mən qeyd etdim. Şəhid, şəhidin hamımız. Anasının deyil. Şəhid hamımızın şəhididir. Vətənimizin şəhididir. Ölkəmizin şəhididir. Onlar bizim balamızdır. Bizim, sizin balanız, bəli. Bizim qardaşımız, birimizin dayısı, birimizin atası. Onlar bizə hər görə. Hər birimizin evindən bir şəhid gedibdir. Bizə görə şəhid olublar. Bəli. Yəni, sırf bu müharibədə deyil. Elə o qaçqın, köçkün düşəndən, torpaqlarımız alınandan, biz şəhid verən gündən ilk şəhidimizdən tutmuş, son şəhidimizə qədər hamısı bir evdən çıxmış şəhiddir. Bir daha sizə səmiyyətinizə görə təşəkkür edirəm. Can sağlığı arzu edirəm ki, uşaqları belə fərəhləndirir. Bizim işimizi sevə-sevə edirik. Nə qədər oxusa da, nə qədər şey, elə bil uşaq... Qürur hissi keçirdir, təbii ki. Mənim bu işimə, məsələn, qiymət verir. O, bu özü oxumalıdır, o heç. O, qıraqdan da onun əməyinə qiymət verəndə, çünki axıqlar hələ biraz... Önlərində çox böyük yollar, uzun bir yollar. İnşallah bu yolda uğurlu olsun, işıqlı olsun. Sizi bir daha təbrik edirəm bu gündən əvəyə sahib olduğunuza görə. Gün o gün olsun, Nuray balam minusda girsin, siz də mənim qonağım olun. Amin inşallah. Onda bu çəkili çaparaq. Görüşərik inşallah, Kəlbəcərdə görüşərik, Zəngilanda görüşərik, Qubada, Qarabağda görüşərik inşallah. Təşəkkür edirəm Nuray. Çox sağ ol. Yolun açıq olsun, uğurların bol olsun. İnşallah biz də sənə sevə-sevə hər zaman işıqlanırıq. Qorsunlu kəndinə xoş gəlmişsiniz, gözünüz üstə yeriniz var, nə vaxt gəlsəniz. Allah sizin canınızı sağ olsun. Sizinlə bağlı. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun.